riskler var, o suç nefes falan var. Onları artık demeye var, hükümlerde artık demeye. O zikirler ki, ədədindən gəlib, sayla, 33, 10, 100, 3, 5, belə də, Allah razı olsun, sayla gəlib, onu o sayda saxlamaq vacibdir, o ədəddə. Və o zikirlər ki, qeydlə gəlib, həmin qeyddə saxlamaq vacibdir. Qeyd bilirsiniz? Qeyd. Müqeyyid deyirlər buna. Yatanda, duranda bu qeyd yoxsa yox? Namazdan sonra, səhər, axşam, qeyd. Ayaq yoluna girən qeyd. Düzdəxi, hə, bəhruz, bu qeyddir. Müqeyyid deyirlər, hə? Sayda qeyd. O ədəd başqadır. Var ədəd, var qeyd. Hansı yerində də, öz yerində. Hə, var mütləq. Ədəd də yoxdur. Bax, məsələn, mütləq, mütləq ədəd yoxdur, hansı zikirdir? Məsələn, mən qalə. Məsələn, lə həvlə və lə quvvətə illə billəh. Kim lə həvlə və lə quvvətə illə billəh deyərsə? Qardaşım, say yox, qeyd yox. Nə qədər istəyirsən? Deyilən, cənnətdə ağac əkilir. Məsələn, hədisdir də. Hə. Yaxud, məsələn, salavat. Qeyd var. Namazdan sonra, səhər axşam qeyd var, yox, səhər axşam gəlib, o da zəifdir, o zəifdir, o əməl olunmur. Aleyküm salam və rəhmətullah. O zəifdirsə, deməli, yoxdur qeyd. Məsələn, ədəd də yoxdur da, ona görə nə qədər çox salavatı etsən və harda etsən, hamısı mütləq zikirdir, bunu etmək olar icazəlidir. Amma qeydlə gələndə, ədədlə gələndə, namazdan sonra qeyd yoxsa ədəddir, həm də qeyddir, namazdan sonra. Dubur salət. Onu əldə etmək olmaz, qardaşım. 34 dəfə, 35, 37 dəfə, 40 dəfə desən, o savabı götürmürsən sən, konkret. O savab yazılmır sənə. Sən o ədədlə, o qeydlə gəlməlisən ki, ibadəti yerinə yetirmiş sayılasan. O ibadət o vaxt yerinə yetirilir ki, Arif, qeydlə yerində olsun, ədəd də yerində olsun, axı. Səhfən olanda, qardaşım, baxın, buna nə deyirsən, əxi? 133 niyyət eləmişəm. 33 niyyət eləmişəm, 100 dəfə deyirəm. 33 niyyət eləmişəm, 100 dəfə deyirəm. 33-dən keçdi, mütləqə sayıram. Atıram mütləqə. Bu icazəlidir yoxsa yox? Necə yox? Niyə yox? Niyyət 33. 100 dəfə sayıram ama. Və 33 niyyətə görə sayılır. Bunu aldım savabı, o artıq olan mütləq zikirə yazıldı. Bu icazəlidir, belə icazəlidir. O hərdən belə edirlər qardaşlar, sayır, 33 niyyət eləyib. Amma çox sayıb. O savabı ala bilir yəni, çünki niyyətində 33-dür və namazdan sonradır. Başa düşdünüz onu? Səhər axşam zikirlərin vaxtı qeyd olunub bizdə. O mütləqdir ki, namazdan sonra eləmək lazımdır. O düzgün deyil elə. O qardaş, o yaxşı sualdır. Əsr namazı neçədə girir? Məsələn. 5-ə qalmış 15 dəqiqə hesab eləyək. Saat 6-dır. Əsri qılmamısan. Axşam zikirlərini etmək olar? Əlbəttə, qardaşım. Niyə? Çünki bu axşam zikiridir. Axşam, namaz, burada namaz lazım deyil bizə. O vaxtın zikiridir. O vaxt daxil oldusa, sən o zikiri edirsən. Deyilsəydi ki, namazdan sonra edilən zikirlər, əsri qılmamış edə bilməzdin sən onu, çünki namaz olmalıdır. Burada o vaxtın zikri olduğu üçün, vaxtın. Vaxt daxil olub, namazı qılmamışsan, eyb yox. Məsələn, sübh namazı girib, fəcir. Daxil qılmamışsan, bir saatdir məsələn, o zikirlər edib etmək olar. Məsciddə məsələn, yarım saatdan sonra qılınır, sübh daxil olub, o zikirlər edə bilərsən, səhər axşam zikirlərini, namazı gözləmək şərt deyil. Niyə şərt deyil? Çünki o vaxtın zikridir. Səhər və axşam. Bax, əxi, səhər. Səhər vaxtı var. Axşam vaxtı var. Hə, Ceyhun? Oxu. Var.